Xəbər verdiyimiz kimi Azərbaycan Texniki Universitetinin 3-cü kurs tələbəsi Hüseynov İlkin itkin düşüb. İtkin düşən 20 yaşlı İlkinin atası Salih Hüseynov danışıb. O bildirib ki, oğlunun itkin düşməsi ilə bağlı bir neçə versiyalar səsləndirilir. Mayın 11-də rayona gəlmək üçün İlham adlı rayon sakininin maşınına minib. Amma elə Şamaxınkada da maşından düşüb. Yəqin onu kimsə məcbur edib. Yaşar adlı oğlan var. Əvvəllər də məni çox aldadıb. Yalandan deyir ki, restoranda inzibatçıyam. Şamaxınkadakı təhlükəsizlik kameralarından həmin tarixə baxmaq istəyirəm. Amma təəssüf ki, şərait yaratmırlar. İlkinin atası daha bir iddiada səsləndirib. Bir versiyada var ki, güya oğlum nənəsinə deyib ki, siyəsəndə pirin yanındayam, gəlirəm. Amma İlkin nənəsi ilə mayın 11-də 15:40-da danışıb. 14:40-da isə Şamaxınkada taksidən düşüb. Piyada keçidini keçib geri qayıdıb. Böyük ehtimal siyəsəndə pirin altındayam sözünü də yalandan deməyə məcbur ediblər.